Vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. Azerqaz İstehsalat Birliyinə Space televiziyasının birgə layihəsi olan Qazdan ayiq olaq veriliş efirində də sizlə studiyada mənəm Könül Quliyeva. Verilişimiz haqqında qısaca bir məlumat verək. Layihə əsasən maarifləndirmə xarakterlidir və hər dəfə bildiyiniz kimi Azerqazın məhsul şəxsləri verilişə dəvət olunur və qaz təsərrüfatı ilə bağlı mühüm məqamlar açıqlanır. Bugünkü qonağım Socar Azerqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi Eldəniz Vəliyevdir. Eltasvərə xoş gəltdik sizə. Xoş gəldik. Eltasvərəm, necə gedir qışa hazırlıq prosesi? Ümumiyyətlə Azerqazda belə bir deyim var, bütün aylar və fəsillər qışa Aha, hesablanır. Hesablanır, bəli. O baxımdan yəni bizim gördüyümüz işlərin hər birisi qışda davamlı və təhlükəsiz mavi yanacağın verilməsidir. Və bilirsiniz ki, təbii ki, bilirsiniz. Qış aylarında qaza tələbat artır olur. Bəli. Bu baxımdan da təzyiqləri yüksək səviyyədə verilir. Təzyiqlər artıqca başqa problemlər də çıxa bilər. Ona görə də bu problemlərin olmaması üçün Azerqaz İstehsalat Birliyi olaraq biz e, korroziya uğramış boru xətlərinin yenilərilə e, təmir tikinti idarəmiz məşğul olur. Yeraltı xətlərin geri su dayaqlar üzərinə qaldırılması prosesləri həyata e, keçilir. Bilirsiniz ki, yeraltı e, xətlərdə sızmalar ola bilər. E, korroziya uğrama halları daha çox ola bilər və yerüstü dayaqlar üzərində xətlərə nisbətən e, nəzarət çətin olur. Amma yerüstü dayaqlar üzərində boru xətlərinə nəzarət çox asan olur. Onları qışda daha tez fəsatlardan aradan qaldırılması üçün yerüstü dayaqlar üzərində qaldırırıq. Onların boyanma işləri, şkaflar, sıyırtmalar və bu kimi avadanlıqların sazlığı yoxlanılır ki, yüksək təzyiqli qaz veriləndə hansısa bir problem yaranmasın və ya yaranan kimi onu fəsatlardan qaldırılsın və çəkilən boru xətlərinin məsafəsini, ölçüsünü, uzunluğunu və eyni zamanda görülən işlərin müqabilində deyə bilərəm ki, Azerqaz istehsalat birliyi ötən illərlə müqayisədə qışa daha çox hazırdır. Aha. Yəni ümidvaram ki, bu belə də olacaq, amma biz indi mən çox əminliklə deyirəm ki, qışa hazırlıq bu əminliyimin söylədiyim vaxtda ola bilərsin ki, bu dəqiqə hardasa bir nəsə bir şey baş verir, problem yaranır. Yəni bu deməkdir ki, biz hazırlıq əminliklə deyirik, amma heç bir şey olmayacaq. Bəli, e, forsmayor əlbəttə ki, forsmayor halları olacaq. Də ki, donma nəticəsində bilirsiniz ki, istidə, soyuqda deformasiya uğrayır boru xətləri. Deformasiya uğrayanda o qaynaq tikikləri var ki, onlarda müəyyən məsamələr yaranıb bilər. Xırda dəliklər yarana bilər. Nəticədə sızmalar, sızmalar da hansısa pisatlarə səbəb ola bilər. Yəni bu kimi hallar olacaq, təbii yəni, ki, dünyanın ən aparıcı, ən ə, super güclərində belə bu kimi hallar Baş olur. Yəni vəyyəftə ki, tutaq ki, hansısa bir ehtiyatsızlıq səbəbindən kimisa avtomobil biz otmuşuq evdə, qazımız gəlir, hər şey yaxşıdır. Birdən ev, ev, evdə qaz kəsilir. Ay, Azərqazın mətbəx xidmətinin rəisi deyildi ki, bəs hə, biz hazırıq, nə oldu? Hə. Amma xəbər yoxdur ki, küçədə hansısa bir avtomobil bizim boru xəttimizi zədələdi. Nəticədə hə, biz həmin o mavi yanacağı fəsatları aradan qaldırmaq üçün müvəqqəti olaraq dayandırmaq məcburiyyətində qaldıq. Amma yəni, bu kimallar olacaq. Amma ümumilikdə biz çox rahatıq və əminəm ki, abonentlərə yüksək səviyyədə xidmət göstərə biləcəyik. Ötən illərlə müqayisədə hətta belə deyirəm ki, əminliklə daha yaxşı olacaq. Eldənz müəllim, qazın təzyiqinin zəif olması ilə bağlı müraciətlər olmurmu? Aydınlı könxəm, təbii ki, orxan, olur. Ə, əsasən də bu keşid dövrünə aid olur bu. Yəni qışa yaxınlaşdıqsa. Nədir bunun səbəbi? Maraqlı sualdır. Çünki gün ərzində nə qədər bu tip müraciətlər daxil olur. Eee isti hava kütləsindən soyuq şərait, hava şəraitinə keçirik. Biz birdən birə eee yüksək səciyi verə bilmərik. Aha. Bu baxımdan biz mərhələli şəkildə Aha. və avaniyyətlərdən sizin elə bu verilişinizdən istifadə edib xahiş edirəm ki, biz sosial şəbəkədə bilirsiz çox fəalıq. Eyni zamanda bizim 104 181 şahrı mərkəzimiz var. WhatsApp qrupumuz var həpsi o WhatsApp chat bölmümüz var 104-ün nəzdində. Bütün bu vasitələrdən istifadə edib adamlar çox rahat şəkildə təziqlə bağlı problem yaranarsa, sorun olarsa həmen bizə müraciət etsinlər ki, biz də dərhal əməkdaşlarımızı həmin əraziyə göndəndirək və çox qısa bir müddətə əmin ərazidə təziq problemi olmasın ki, insanların da təziqi qalmasın ha <laughs> ha aydındır. Deməli, elədirsə mənim bu yaxınlarda bildiyim qədərilə Gəncə cihazqayırma zavodu ilə bir müqavilə imzalamısınız. Bu müqavilə hansı məqsədlə imzalanıb və ən əsası da əhaliyə xidmətdə bunun hər hansı bir təsiri olacaq yoxsa yox? Hı, aydındır. Sonunda özünüzü də nəzərə aldınız abonet kimi? Hə, hər halda ən birinci olaraq biz özümüz də abonetdik ə abonent isə bizim də mənfəətimiz mütləq qorunmalıdır özümüzə görə. Məsələ burasındadır ki, biz ümummət Azərbaycan Səssalat Birliyi olaraq hansı addımlar atırıqsa, məs abonentləri düşünüb atırıq. Hı -hı. Təbii ki, orada özümüzün də mənfəətimizdən söhbət gedir. Çünki 10 min işçisi olan bir birliyin saxlanması, abonentlərə yüksək səviyyədə xidmət göstərilməsi üçün birliyin özünün də mənfəəti olmalıdır. Və biz bunu təbii ki, qəbul edirik, buna gedirik. Yəni dediyim ki, bütün hər şey o belə bir dəyim var ki, deyirlər ki, başa gələn bütün yollar Bayıldan keçir. İndi Bakıya girişlər çoxalıb, amma əvvəllər Bayıl idi da, bir nələ giriş-çıxış məsələsi. İndi onun sözü olmasın. Bizim də, e, deməli, e, uğurumuza aparan yol vətəndaş abonentə xidmətdən keçir. Başqa variantımız yoxdur. 100% yüz müştərinin məmnunluğu Məmnun qorumalıdır. Başqa variantımız yoxdur. E, Məs Gəncəc cihaz qayırma zavodu ilə e, bir müqaviləmizin bağlanmağında da abonentləri bir xeyir oldu, olacaq inşallah. Bəli, o xeyir. Nədən? Deyəcəm. Mələ? dəbələ əvvəllər biz ə, ə, xarici ölkələrdən gətirirdik sayğaclarımızı. Sayaqacda ki, sizin sayğacınızda 2 aydan sonra hamsa problem yaranırdı. Bəs biz 100, 200, 300, 500 sayğacı həmin Avropa ölkəsində göndərib onun təzədən təmir elətdirib istehsala, istismara təzədən verməmiş üçün yenidən sayğac alınmağımız da məqbul hesab olunurdu. Çünki onun gedişi, gəlişi, xərci o qədər məsraf yaradırdı ki, yeni sayğac ondan yaxşı olurdu. Nəticəsində nə olurdu? 2 il istismarda olan sayğacımızı biz atmaq zorunda qalardıq. Amma Gəncədə istehsal olunacaq, özü də yüksək səviyyəli peşəkarcasın e, düzəldiləcək sayğacların təmirə yenidən göndərilməsi və yenidən istismara buraxılması çox çiyizli xərc aparır. Yenidən yeni sayğacların alınmağısı zorunda qalmayacağıq. Hansı ki, xırda qüsürü olan sayğacımızın yenidən təmir etlətdirib istismara buraxmaq kimi bir avantajımız olacaq. Bu bir. İkinci Əhəli sünnədir, maraqlı. Bu bu Azerqa sesalat birliyinin mənfəətidir. Xərci azalacaq. Ölkədən ölkənin mənfəətidir ki, ölkədən kapital çıxışı azalacaq. Bəli. Abonet isə yüksək səviyyəli sayğacla təmin olunacaq. Həmin o yüksək səviyyəli sayğacə xırda bir cihaz yerləşdirəcəyik. Və biz yaşma bağlarında artıq pilot olaraq, layihə olaraq bunu həyata keçirmişik. Özünü doğrultmaqdadır. Güman edirəm ki, növbəti ildən Onun digər rayonlarda ümummətlə kütləvi tətbiqinə başlayacaq. Həmin cihazlar vasitəsilə abonent heç yerə getmədən divanında uzanıb ödənişini edəcək. Ki, hansı ki indi də var, amma sadəcə olaraq indi sayğaza yax kartı yaxınlaşdırılmazsan, filan ola bilər ki, bu proses kiməsə uzun gələ bilər. Amma divanında uzanıb onlayn ödənişini edəcək. Ondan sonra hansı limitdədir, hansı tarifdədir, ümummətlə borcu var, yoxdur, onun hamısını öyrənə biləcək. Və biz də sular ki, debitor borca görə kiminsə qazını kəsmək məcburunda qalırdıqsa, nazirlər kabinetinin 80 saylı qərarına əsaslanıb abonentə bunu nə ödürdü, borcunu ödürdü və zəng vurmağa başlayırdı 104, eyni zamanda digər sosial şəbəkələr üzərindən yazırdılar ki, mən pulumu ödəmişəm, xahiş edirəm mənim qazımı bərpa edin. Və sistemdə həmin abonentin pulunu ödəməsi, debitor borcunu ödəməsi ilə bağlı göstəricisi Bir süt qadan bir yeniləndiyindən sistem bir süt qadan bir bizonu görə bilirdi. Nəticədə nə olurdu? Adamlar bir süt qa gözləməli olurdu. Aha. Amma indi bunların hamısının dayanmada qazın verilişin bərpası da avtomatik olacaq. Görürsüz də qədər üstünlükləri var. Bəli. Və çox xeyirə yol açacaq. Üstünlükləri çoxdur, əlbəttan. bəli. O sayğacların bildiyim qədərinin uzaqdan idarə etmək mümkün. Bəli, bəli. Bax, ə, həmin o cihazların buna bizi... bağlı bəli bir məlumat var. Hə, çox maraqlıdır mənim üçün də maraqlı idi əvvəllər görəndə bunu çox xoşma gəldi. Deməli biz yaşma bağlarında olduq, pilot layihə ilə tanış olduq. Hər bir sayğaza dediyim kimi xırdac cihazlar quraşdırılacaq və 70-80 evin həmin o cihazlarını oxuya biləcək bir vəşka qurulacaq. Aha. Həmin o deməli internet vasitəsi ilə mərkəzi aparata ötürüləcək 70-80 evin məlumatları. Və eyni zamanda sizin qapını döyürlər könül xanım gəlinlər yox mən mən işdəyəm spesdəyəm mən evə hə. gələ bilmərəm xahiş edirəm 7-dən 8-dən sonra gəlin hamı 7-dən 8-dən sonra Azerqazın əməkdaşlarının evində görmək istəyir amma Azerqazın əməkdaşları bəs 7-dən 8-dən sonra 2 milyon 500 min üzərində olan abonentin tutaqib 10 minə ən azında bunu istəsə bizə nə qədər sətələb olunur ki, bir gündə həmin abonentlər 7-8-dən sonra onlara sərf eləyən vaxtı keçin onun ünvanına. Bu da o alaqlı məraqı biz də gündüz işləmək istəyirik. O adamların əməkdaşlarımızın da müəyyən bir iş vaxtı var, evə getmək istirahət start etmək. Nəticədə də nə olur? Bax bu qurğuların vasitəsindən hə, həmin o Gəncə cihazı qarımanın E, say gazlardan üzərindən quraşdırdığımız cihazın vasitəsilə artıq könül xanım qapısını döyüb onun arat e, eldənz müəllim havalar soyuyur qaza tələbat artır bax bu qaza artan tələbat kənar qoşuqların da sayına təsir edirmi məsələ burasındadır ki bu kənar qoşunmalar e, ilin istəndən fəslində müşahidə olunur amma düz deyirsiz havalar soyuyanda e, qaza tələbat artanda sərfiyat artır təbii ki sərfiyattan müəyyən məsrəfdən qaçmaq üçün insanlar qoşulmaları yay isti hava aylarından müqayisədə daha çox meylli olurlar. Xüsusilə bu Bakı ətrafı kəndlərə daha çox şamil olunur. Amma göründüyü kimi biz bir işçi qrupu yaratmışıq, təminat işçi Hət. qrupu 24 saat növbəllik prinsipi ilə fəaliyyət göstərir. Hət. Bakı əbşurunda daxil olmaqla bütün regionlarda. Və mərkəzi aparatda ona nəzarət mexanizmi yaradılıb. 24 saat bizim əməkdaşlarımız ə e, abonentin ödənişindən tutmuş digər məsələləri yoxlaya-yoxlaya şübhə yaradan bütün abonentlərin sayaqçılarının yoxlanıb yoxla, yoxlanılıb. Yəni qəflətən bizim məmur və işçi qrupunda mətəşlər həmin sayaqçılara baxış keçirlər, e, abonentin özünə iştiraki ilə ki orda gəl müdaxilə varsa özün iştirakı ilə sayğaç götürülür, müvəqqəti sayğaç yerləşdirilir. Həmin sayğaç abonent arzu edirsə ki, arzu eləməlidir. Sonradan deməsin ki, mənim müdaxiləm yox idi, yalandan mənə dəyişsə yan hesabladılar. Aparırlar metrologiya departamentinə, orada yoxlayırlar və nəticədə Əgər ordan müdaxilə halı varsa, dəymişsiyan hesablanır, abonentə təqdim olunur. Eldən zaman bax getdikcə qaza artan tələbatımızı tam ödəyəcək qədər qaz həcmimiz varmı? Var, var. Azərbaycanın ümumiyyətlə Azərbaycan qaz var. neft ölkəsi olaraq təbii ki, tanınır. Bizim ə, ə, əralda bizim Azerqaz istehsalat birləyinə aidiyyət olmur. Başqa Socarın digər struktur bölməsidir bu bölmüdür. Bizim ə, yeraltı qaz yataqlarımız var. Hansı ki, həmin anbarlarda saxlanılır. Və də sevilin ki, o qaz ehtiyatı yeri gələndə o qədər artıq olur ki, onu hansısa qonşu ölkəyə müvəqqəti vermək məcburundadı belə qalırıq. Verilən qazın müqabilində qazımızı geri ala bilərik və ya təkcə həmin ölkə ilə sərhəddə olan rayonlarımızın qaz verilişini həmin ölkədən gələn qazın verilişini təmin edə bilər. Yəni bizdə artıq artıqlıq problem yaradır. Aha. Əskiklik yox. Şükür Allah'a, heç bir problemimiz yoxdur. Bəli. Erdənizmən bax bu ildən etibarən bildiyim qədəri ilə evlərdə, mənzillərdə, obyektlərdə texniki müayinələrə başlanılacaq. Bu nə məqsədlə həyata keçirilir? Buna da baxaq. Deməli, milli mülkə təsərrüfatınad qanun, deməli, qanuna əlavə və dəyişikliklər olundu və cənab prezidentin də fərmanı ilə bu əlavə və dəyişikliklər üzrə təsdiqini tapdı, Nazirlər Kabinetinə təhcirə verildi ki, Sokolar azərqəs istihsalat birlikininə həbbin əlavə və dəyişikliklərdən əmələ gələn qaydaları hazırlayıb təqdim etsin. Artıq Nazirləyə Kabinetə bu qaydaları bizə təqdim etdi. Bu qaydalara əsasən biz abonentlərin mənzilində, fərdi yaşayış evlərində texniki müayinələr həyata keçirəcəyik. Texniki müayinə nədir? Texniki şərtlərdən kənara çıxma halları varmı, yoxmu? Texniki şərtlərdən kənara çıxma hallarının nəticəsində partlayışlar olur. Adamlar öz mətbəxlərini heyvanlara çıxarddılar. Qusar üstündən şlanqlar vasitəsilə həmin o mətbəxlərə gaz çəkillər, eyni zamanda nəzərdə tutulmuş qaz cihazlarını 2 dəfə artıq digərlərinə əvəz edirlər. Və ya təki qaz cihazlarını heç bir havalanma sistemi olmadan, qapılarında deşik olmadan 200 kvadrat metr məsafədə olan vanna toğaqlarında tətbiq edirlər. Nəticədə dəm qazı yaranır. Və Bütün bunların hamısını araşdırıb, ə, əvvəlki texniki şərtdə olduğu vəziyyətə qaytarmaq üçün biz texniki müayinələrə başlayacağıq. Burda da əsas məqsəd Azərqazın hansı məbləğin güdürləməsi deyil. Yeganə məqsəd abonentlərin təhlükəsizliyini qorumaqdır. Təhlük. Ölkənin bütün ərazisini, yəni qazlaşdırmaq mümkündürmü? Qətiyyən mümkün deyil. Əvvəla belə bir sual verirlər ki, qazlaşma nə vaxt başa çatacaq? 100% Aha. olacaq, heç vaxt olmayacaq. Çünki, e, çonuq anam, hər il bizim 60-80 min aralığında yeni abonentimiz meydana gəlir. Hı -hı. Artım olur. Artım varsa, deməli onların qazlaşması zərurətə yaranacaq. O zərurət varsa, 100% də qazlaşma olacaq. Hər il artır. O çıqıldı ümummilikdə Azərbaycanın bütün ərazisi bu dəqiqə 900 900-ə yaxın kənd və yeni yaşayış məsələsi var ki, onların qazlaşması hələ dayanır. 500-ün ümiyyətlə 500-ə yaxınının ümiyyətlə qazlaşması mümkün deyil. Yəqin ki, bu gələcəyində nəzərə alınmıb. Çünki orada həmrəntabil diş nəzərə alınır. Eyni zamanda həmin ərazilərin coğrafi reliefi nəzərə alınır. Dəki deyər ikin Bir kənddə mən bir 10 ev görmüşəm, amma kətdi. 10 evdə nə var ki, amma kətdi. Aha. Və dağın başında elə bir şəraitdədi ki, o yerpəsa. Orda qazlaşdırılacaq stansiyalar bitdi. Bütün məsraflı falan hər şeyi qoydu qarağa. Olanı qazlaşdırma qərarını verdi. Sabahları bir qarışıqını elə bir çətin vəziyyətdədi ki, gəlib həmin o bizim boru xəttimizdən bir yerdə həmin evləri də götürüb aparacaq. Ona görə də biz ona qulluq edə bilməyəciksə, biz onun təhlükəsindən zəmanət verə bilməyəciksə, niyə qazlaşdırıb adamları da təhlükəyə atıq? Hər santiy adamlar çox təkid idilər, amma biz yenə də onları düşünürük, bu işə getməyəcik. Və eyni zamanda elə yerlər var ki, Azərqaz o ərazilər qaz çəksə, 100 il belə heç nə mənfəətdən danışmır. Çəkilən məsrəfi belə çıxartmır. Təşəkkür edirəm Ərdəz müəllim, çox sağ olun, efirimizə gəldiyinizə görə. Çox Təşəkkür. sağ olun. Ə dəyərli izləyicilərimiz biz ayrılan vaxt sona çatdı. Siz Azərqaz İstehsalat Birliyi ilə Space Televiziyasının birgə layihəsi olan qazdan ayığolaq verilişinizdəsiniz. Sağ olun, sağ olun.